Necra bacımız. Heç kim maraqlanmır ki. Nə yeyirsən, nə içsən, övladın nə yeyir, nə içir, dava dərman nə ilə alırsan, nə dolanırsan. Aha. Heç bir dolanışımda yoxdur, heç qüvvəmdi itmişim. Kanalımıza Ağcabədi rayon Cəfərbəyli kənd sakini Adıgözəlov tağı müraciət edərək bildirir ki, 27 sentyabr Ağdam rayonundan ermənilərin atəşi altında qalan vətəndaşları oradan təxliyə edən zaman düşmən tərəfindən atılan smerçli raket yaxınlığına düşməsi nəticəsində müxtəlif ağır bədən xəsarətləri alıb. Şikayətçi bildirir ki, nə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, nə də ki Yaşad Fondu onunla maraqlanmadığını və icra başçısının isə tək ona ərzaq yardım etdiyini, başqa heç bir kömək etmədiyini deyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Gəlmişəm analarımıza, bacımlarımıza kömək eləməyə, onlar evindən çıxartmağa, uşaqlarımızı çıxartmağa, o momentdə yaralanmışıq. İcra başçımız bizə maraqlanmır. Deyir, sizə pasaka göndərmişəm. Ağcabədi rayonunda yaşayırsınız da. Telefon nömrəvi deyə əvvəlcə. 050-436-8817. Biz yaralanmışıq, icra başçımıza gəlib, deyir, pasaka göndərmiş sizə. Yer məşildir, kartofdur, qətsaydı, belə şeylərdir. Mən iş qüvvəmi itmişəm. Pensiya düzəltmirlər, sosial yardımı düzəltmirlər. Heç bir şey. Səhhətinlə maraqlanmırlar. Xeyr, iş gəlin, maraqlanan yoxdur. Mən o vəziyyətə qalmışam ki, özüm intihar eləyəm. Aha, neçə uşağın var? İki uşağım var. Və qızın xəstədir? Bəli, qızım xəstədir, qızımın... Skalyoz xəstəsidir. Skalyoz xəstəsidir, belə gedir. Aha. Maddə-maddə şeyin yoxdur, dərmanını ala bilmirəm. Nisiyə vermirlər, qalmışam belə, heç bir maraqlanan yoxdur. Nə sosial cəlir, nə icra başçı köməkdir, heç kəs maraqlanı bilmir. Aha. Bəs siz nədə görürsünüz? Yəni, ümumiyyətcə müraciət eləmişsiniz mi Yaşad Fonduna? Bəli, Yaşad Fonduna müraciət eləmişik, icra başçımıza müraciət eləmişik, 142 şeyinə, mərkəzinə müraciət eləmişik. Əmək Anı Sosial Müdafiəsindən. Deyir sizə, təəssüf ki, biz sizə kömək eləyə bilmirik. Mən avariyada olmamışam, mən deyəm, anamın bacımı kömək eləyə çıxartmağa, millətimi çıxartmağa getmişəm. Orada erməni varım mənim, mən avariya olmamışam o ki. Mən gedim, ucə bu vəziyyətə qalmışam, gözüm intihar eləyəm. Anam, nətər yaşayırsınız, necə yaşayırsınız, 6 aydır işsizsiniz, yəni yoldaşın işləmir, necə dolanırsınız? Çətin, əvvəla xoş gəlmişsiniz, çox sağ olun bizim səsimizə səs verdiyiniz üçün. Biz çox çətin yaşayırıq, Allah kömək eləyənlərin kömək olsun. Yəni, cəmat elə belə kömək eləyir də, övladınız üçün, günlərin yaşamaq üçün. Övladım, bax. Bəs yoldaşın reseptini necə alırsınız? Valla, nisiyə alırıq. Nisiyə alırıq, yalvar yapır. Hətta qaza belə borcunuz var. Qazımıza cərmə yazıblar. Hər gəlib çeki yazıb verəndə deyir ki, ödə pulu. Deyirəm, nə ilə ödəyim? Yoldaşım xəstə, övladım skalyoz xəstəsi. Deyir, bizdikdir. Gedin qaz idarəsindən danışın. Haqsız yerə mənim qazıma cərmə yazıblar. Qazımı qırıblar, kimsə qırıb yol qırarıdır. Haqsız yerə gətirib 280 manat cərmə yazıblar. Mən bu vəziyyətdə cərməni nə tərbiyyəm? Aha, 6 ayda ki işləmirsən. 6 ayda işləmirəm, 6 ayda ki işləmirəm, qazım da yol qırağındadır. 280 manat cərmə yazıb, indi də verə bilmirəm, 600 manata keçir. Nə işimi verə bilərəm, nə bir şey. Nə icra nümayəndəsi, nə icra başçımız. Heç kim maraqlanmır ki, nə yeyirsən, nə içsən, övladın nə yeyir, nə içir, dava dərman nə ilə alırsan, nə dolanırsan. Aha. Heç bir dolanışımda yoxdur, heç qüvvəmdə itmişim. 8 yaşından yuxarıdırsa, övladların gedib işləməlisin. Dedim, məlim, mən... Halı pensiyal qızı? Xeyr, xeyr. Amma skalyoz xəstəsi almalıdır. Deyir, yəni ki, övladın 8 yaşda... Yox, heç skalyoz xəstəsi almalıdır axı. Valla, heç yoldaşına kömək eləyən yoxdur, qaldı ki, uşağa. İcra nümayəndəmiz deyir ki, bizə imkan vermirlər ki, mən sana baxam. Və mən dərdim ki, mən deyil. Xaiş edirəm sizdə, mənim yoldaşıma kömək olun, mənim dursun əyağa, özü öz övladının barmağı... 6 aydır yatır. Bəli, 6 aydır yatır, övladı da 6 aydır skalyoz xəstəsidir, imkanımız yoxdur, heç ara apara bilmirik, bunu da sağ olsun kömək eləyənlər, bir dəfə aparırlar həkimə, onun belini həkim, bunu mən gedib kimlənsə başqasının kaserini alıb gətirib, yalvar yapış, bunu belinə taxmışam. Mənim imkanım yoxdur ki, 50-60 manat verəm bu kaserin birini alam. Mən yoldaşımın dərmanı güclə alıram. Rafil Hüseynov, Rafil bəy, niyə gəlmirsən? Əyəqqabın toz olacaq, gələndə kəndə, mən gələ bilirəm, bərdədən bura Ağcabədini bu kəndərə gələ bilirəm, sən Ağcabədə otorda gəlmirsən? Nə, o maaşı nəyə alırsansa, nə maraqlanmırsan qazindən, nə kömək eləmirsən aliyyə?
Milyonlarınız var hamınızın. Ne bu aile? Ermeni bakır bu videoya. Rus bakır. Deyir gör bunlar. Ne cür rezil vəziyyətlərə qalıb insanlar çıxırlar videolarda müraciət edib kömək istəyirlər. Ne kadar demeli bu ülkenin prezidenti, canan prezident dəfələrlə vurğulur, parmağı sirkəlir, özünüzü yığışdırın, xalqın içində olur. Ne olmuşsa da xalqın içində? Ne gəlib xalqına maraqlanmırsan? Bu sən vətəndaşın deyil. Ne gözlüyorsan? İki karaka yollamışsan, 5 kilo kartondan, 5 tane makaronundan bu ailen ayağı duracak. Hanımın qazı, ışığı, suyu, pulu, iğnəsi, dermanlı pulu. Ne bilmirsin insan? Buyur. Məlim, dəfələrlə getdi icra hakimiyyəti, heç görüş də vermədi bizə. Qəbul eləmədi. Notudur da, özündən razıdır. Deyəcək xəbərim yox, karantin, nə karantin? Bəli. Biznesinizi idarə eləməyə karantin olmur, amma vətəndaş qəbul edəndə karantin olur. Övladım deyirəm, skalyoz xəstəsidir, yoldaşımın dərmanını ala bilmirik. Evə biz masajı gətiririk, onun pulunu verə bilmirik. Kimlənsə gedirik, hörmət eləyənlər sağ olsun. Onun pulunu yığıb, masajının pulunu biz verir. Niyə eləməlidir ki, cəmat edilməlidir ki? Ölübdür bu məmurlar, ölüb səhiyyəmiz, ölüb təbibimiz. Arda Dramin baylarını, ne kim eləmirsən, ne dəstək durmuşsun, hani izbari siğorda getir? Ne dəstək durmuşsunuz insanlara? Ne insanlar incirirsiniz? Başka şey, ona kere cəmat çıxar, yalvara, ölkə prezidentinə, Mehriban xanıma olmasa dəşkə həq. Şey, niye düşmeli ki vatandaş para bura? Başsız kaldın, ne varsın? Leşin de uzadık bura. Neylesin? Yatır bu yolda, ayağa durabilir, hareket edilebilir. Neylesin insan? Hava açımı konuşu getirir. Hava açımı kohum ekrebe beni dolandıracak. Dolanabilmirim. Ben bu vaziyette neler dolanım? Ben terpenebilmirim. Ben şöyle durup, günün altında durabilmirim. Kol terpenmir. Yıkılırım yere, hiç kabiliyetim yoktur. Özüm de tezihli adam ol. Tezih hastası. Bədəndə 25 tane qəlpə var. 25 qəlpəsi var. 25 tane qəlpə. 25 tane qəlpə. Sağ qılçası var. Sol qılçasında, ombasında qəlpəni çıxartmadılar. Deyir ki, getmişdi çıxartma, başındakini çıxartdılar. Onu deyir ki, çıxarda bilməli. Bizlik deyir, qorxulu yerdədir. Sağ qılçası işləmir. Qapıda da ki, elə ancaq özümüz qolundan tutub fərriyirik. Üzür istəyirəm, çölə özümü aparıram. Uşaq da ki, bax bu vəziyyətdə. Uşaq da ki, diri günü ağrıyır, ana deyir, belim ağrıyır, yata bilmirəm. Ana deyir, başım ağrıyır, qılçam ağrıyır. Mənə deyirlər ki, həkim apar, nəyinlə apar, maymədim mən bunu həkim. Heç kim maraqlanmır bizlə. Heç kim bir dəfə gəlib icra hakimiyyəti bizə getdim qəbuluna, qəbula qoymadı. Bir mənlik deyir, gözlüyüm pensiyan vaxtım. Pensiya vaxt nədir? 10 aydan sonra deyir, baxar. Hə, pensiyası düzəlsin ona. Hə, onda dedim bəs mən... Yox, başa çox, pensiyası düzəldi, özü yiyəcəksən, sən deyin də. Deyir, pensiyası düzəlindən sonra, yaşat fondu deyir ki, pensiyası düzəlindən sonra, hə, sağ sosial yardım düşür. Və yaxşı, mənim pensiyası düzəlindən sonra sosial yardımı sizin yardımınızın eynidir. Da, nəyə ehtiyacım qalır ki, şahlarını dolandırarım. Deyir, təəssüf ki, mən səni qardaş dolandıra bilmirəm, mən sənə kömək eləyə bilmirəm. Dedim, siz əraz ona qalır ki, siz mənim vadar edirsiniz ki, mən bayraq götürəm, maddə edirəm, dedim ki, siz mənim ona vadar edirsiniz. Bir nə 8 mart günüdür, Ağcabədi rayon icra hakimiyyəti istər əmək və əhalinin sosial müdafiəsi naziri istəsə də yaşat fondu 8 martla bağlı təbriklər, xanımlar təbrik edir. Qıraqdan baxan, hansısa bir xarici ölkədən baxan deyək ki, halal olsun, bunlar da gör, xanımlara qarşı diqqət nətərdir. Amma bu ölkədə yaşayan biri kimi görürəm ki, Ağcabədi rayon icra hakimiyyətini, İcra Hakimiyyəti, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, Yaşat Fondu, Səhiyyə Naziri, təbii, bax, xanımı belə təbrik edir. Utan, xəcalət çəkin, siz zaten vicdansızsınız. Vicdan deyilən şey yoxdur ki, mən bu gecə bura gəlmişəm. Bax, bərdədən vurub gəlmişəm bu ailəyi baş çəkməyəm. Onların zənginə gəlmişəm. Amma o gəlir, Rafil bəy, sənin qapıva qədər sənə yalvarır, sən karantindir, qəbul elə bilən. Bax, o, böyük bir iş o mən. Amma bu yadından çıxma. Bu qadına qarşı çək xanımın. Bax, vaxt olacaq. Sənin də əzizlərin, yaxınların, bax, belə 8 martda göz yaşı tökəcək. Buna adın qədər əmin ol. Zaman, zaten gec-tez olacaqdır, görəcəksən. Allah hər birinizdən, dəyərli dostlar, mən bir daha sizlərə, dəyərli insanlara, dəyərli ziyalılara, gözəl insanlara, qeyrxat insanlara, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə, təbibə, İcbari Siğorta Agentliyinə, Ağcabədi rayon icra hakimiyyətinə bir daha müraciət edərək
ailənin problemini diqqətdə saxlamalarını, ailəyə kömək eləmələrini, sonuncu dəfə bir daha xahiş edirəm, kömək etmələrini xahiş edirəm.